Badamdar qəsəbəsindəki Bulaq restoranında baş verən silahlı insidentdə iştirak etməkdə təqsirləndirilən kriminal aləmdə astaralı Fuad kimi tanınan Fuad Əsgərov, Ayqam Samir kimi tanınan Samir Allahyarov və digərləri barələrində birinci instansiya məhkəməsinin hökmündən verilən şikayət üzrə məhkəmə davam edib. Məlumata görə Bakı Apellyasiya Məhkəməsində hakim Faiq Qasımovun sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin vəkilləri çıxış edib. Onlar müvəkkilləri barəsində daha yüngül cəza tələb ediblər. Bəhruz Rəfiyevin vəkili Adəm Məmmədov isə müvəkkili barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Prosesdə Astralı Fuad vəkilindən sonra çıxış edib. O bildirib ki, bu işdə onun heç bir təqsiri yoxdur. Bilirsiniz, mənə deyirlər hadisədən sonra xəstəxanada niyə adını səhv deyibsən? Müstəntiq versiya edib ki, güya mən istindaqdan yayınmaq istəmişəm. Xeyr, mən ağır halda xəstəxanaya çatdırılanda adımı qəsdən səhv dedim ki, çünki vəziyyətim pis idi. Heç kim mənə görə pis vəziyyətə düşməsin deyə demişəm. Gərək insan öləndə kişi kimi ölsün. Qanım təmizdir. Kişi kimi yaşamışam, kişi kimi də öləcəm. Fuad Əsgərov onu da qeyd edib ki, ittihamda yazılanlar həqiqəti əks etdirmir. Yazıblar ki, mən kimdənsə pul tələb etmişəm, haqq istəmişəm. Burada oturanların heç birini tanımıram, görməmişəm. Heç kimdən pul tələb etməmişəm. Proses mayın 15-də davam edəcək. Qeyd edək ki, hadisə 2016-cı il aprelin 21-də Sabahı rayonunun Badamdar qəsəbəsində yerləşən Bulaq restoranında baş verib. Hadisə zamanı Əsgərov və Rəfiyev tapancadan açılan atəş nəticəsində yaralanıb. 30 yaşlı Abdullayev isə bıçaqlanıb. Hər iki yaralı Bakıdakı özəl xəstəxanalardan birinə yerləşdirilib. Polis və prokurorluq orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində paytaxt sakinləri Qaramizadə, Hüseynov, Rəfiyev və digər şəxslər tutulub. Faktla bağlı Bakı Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 29.120-ci qəsdən adam öldürməyə cəhd, 221.2.1-ci xuliqanlıq, bir qrup şəxs tərəfindən və ya təkrar törədildikdə 182-ci hədə qorxu ilə tələb etmə və 221.3-cü xuliqanlıq, silahdan və ya silah qismində istifadə edilən əşyaları tətbiq etməklə törədildikdə maddələri ilə cinayət işi başlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Tofiq Qaramizadə 7 il, Samir Allahyarov, Ayqam Samir 10 il, Fuad Əsgərov, Astaralı Fuad 8 il, Bəhruz Rəfiyev 4 il, Süleyman Abdullayev 3 il, Müzəffər Cəfərov 4 il, Hüseyn Hüseynov 4 il, 6 ay, Murtuza Tağıyev 3 il və Araz Vəliyev 3 il müddətinə azadlıqdan məhrum edilib. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.